Sira brendi ilə futbol üzrə Azərbaycan çempionu Qarabağ arasında tərəfdaşlıq barədə müqavilə imzalanıb. Sira brendinin futbol üzrə Azərbaycan çempionu Qarabağla rəsmi tərəfdaşlıq müqaviləsinin imza mərasimi keçirilib. Müqaviləni Sira şirkətinin icraçı direktoru Alper Yayçılı və Qarabağ futbol klubunun baş direktoru Əmrah Çəlikəl imzalayıb. İmza mərasimində Sirab şirkətinin icraçı direktoru Alper Yaycılı tərəfdaşlıqdan qürur duyduqlarını bildirib. 2018-ci ildən bugünə kimi biz Qarabağ Futbol Klubu ilə əməkdaşlıq eləyirik. Bu il əməkdaşlığımızı bir üst pilləyə çıxardıb, rəsmi su tərəfdaşlığı konusunda razılaşdıq. Qarabağın uğurlarından dolayı böyük fəxr eləyirik biz. Qarabağ necə futbolda Azərbaycanda şampiyonsa, biz də öz sahamızın şampiyonuyuq. Demək olar ki, bugün iki tane şampiyonun imza törənini gerçekleştiririk. Əmrah Çəlikəl hətta charter reisi ilə səfərə çıxanda belə Sirab suyunu özləri ilə apardıqları deyib. Qeyd edək ki, 70 ildən çox yaşı olan Sirab mineral suyu bir çox xarici ölkələrdə yüksək mükafatlara layiq görülüb.